0 8 1 1 2 7 8 8 2 yadda saxlamaq üçün asan bir nömrə deyil. Lakin siz onu 081 127 882 halına salsanız yadda saxlamaq daha asan olacaq. Böyük həcmli informasiyanı kiçik hissələrə bölüb yadda saxlamağa çalışmaq məlumat qavrama səviyyənizi artırır. Sonra istədiyiniz vaxt həmin məlumatları birləşdirib ümumi mənzərəni görə məlumatı bütünlüklə xatırlaya bilərsiniz. Bu öyrənmə metodu chunking və ya külçələşdirmə adlanır. Gəlin bu metodun necə işlədiyinə baxaq. Qısa müddətli yaddaşımız çevik olsa da tutumu azdır. Siz ora hər dəfə cəmi 4 vahid məlumat yaza bilərsiniz. Bundan artığını götürmək həmişə mümkün olmur. Siz əlavə götürdüyünüz hər vahid informasiya üçün əlinizdə olanlardan birini itirməli olacaqsınız. Burada etməli olduğunuz tək iş qısa müddətli yaddaşda olan informasiyanı uzun müddətli yaddaşa keçirməkdir. Məlumatı orada saxlaya və sonra istədiyiniz vaxt istifadə edə bilərsiniz. Bu səbəbdəndir ki, 9 rəqəmli ədədin yadda saxlanılması çətinlik törədir. Çünki qısa müddətli yaddaşımızda bu qədər rəqəm üçün yer yoxdur. Külçələşdirmə metodu burada işinizə yaraya bilər. Bu metodu bir neçə fərqli formada tətbiq edə bilərsiniz. Böyük həcmdəki informasiyanı kiçik hissələrə parçalamaq, parçaları identifikasiya etmək və onları böyük rəsm üzərində qruplaşdırmaq. İnformasiya porsiyalarını hazırladıqdan sonra etməli olduğunuz iş onları gündəlik həyatdan olan xatirələrinizlə əlaqələndirmək ola bilər. Bunu bacarsanız, məlumatın detallarını və dolayısıyla bütün məlumatı asanlıqla yada sala bilərsiniz. Prosesi asanlaşdırmaq üçün işə məzmunu anlamaqla başlayın. Bu, öyrəndiyiniz məlumatları bir-biri ilə əlaqələndirməyə kömək edəcək. Təcrübəli müəllimlər mövzunu izah etməyə başlamadan öncə sizə ümumi mənzərəni göstərməyə çalışırlar. Əgər müəllimsiz, öyrənirsinizsə, işə mövzu başlıqlarını nəzərdən keçirmək ilə başlayabilərsiniz. Ümumi mənzərəni görmədən materialı sadəcə əzbərləmək faydasızdır. Bu halda öyrəndiklərinizi daha tez unudacaqsınız. Təcrübəli piano müəllimləri tələbələrinə öncə bütün əsəri nümayiş etdirir, sonra onlardan əsərin ayrı-ayrı notlarını məşq etmək istəyirlər. Beləcə ardıcıl olaraq notları öyrənən tələbə sonra onları birləşdirir və bütün əsəri ifa etməyə başlayır. Bu yolla o elə də çox səy göstərmədən əsəri mükəmməl şəkildə ifa etmiş olur. Külçələşdirmə metodu sizə Hindistan və Çin arasında ticarət kimi qəliz mövzuların başa düşülməsində də kömək ola bilər. Öncə Çin haqqında öyrənin, əhalisi, mədəniyyəti və iqtisadiyyatı, sonra eyni prosesi Hindistan üçün icra edin. Daha sonra iqtisadiyyat haqqında öyrənin, ticarətin mexanizmi, faydaları və problemləri. Sonda öyrəndiklərinizi sadələşdirin. Prosesin sonunda sizin oxuduğunuz kitabların yerinə əlinizdə öz beyninizin məhsulu olan belə bir vərəq olacaq. Bu metodu hətta gündəlik həyat problemlərinə də tətbiq edə bilərsiniz. Necə ki, ağıllı restoranlar sizə menyunu hissələr şəklində təklif edirlər. Bu hissələrin hər biri də bir neçə bənddən ibarət olur. Beləcə, müştəri üçün təklifləri nəzərdən keçirmək və qərara gəlmək daha asan olur. Bu video müəllifin yazılı icazəsi əsasında Kimyafobiya ilə Mübarizə Komandası tərəfindən tərcümə olunub. Mətni oxudu Coşqun Beydullayev.